etdi. Azərbaycanda koronavirus infeksiyasına 832 yeni yoluxma faktı qeyd alınıb. 2329 nəfər müalicə olunaraq sağalıb. COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış, 21 nəfər vəfat edib. Ölkədə indiyə də ümumilikdə 768502 nəfər koronavirus infeksiyasına yoluxub, bunlardan 767702 nəfər müalicə olunaraq sağalıb, 9438 nəfər vəfat edib. Aktiv xəstə sayı 9362-dir. Və son sutka ərzində 8865, hazırki dövrədə isə 6563829 test aparılıb.